Payız meyvə tərəvəz bolluğudur. Payız solğun günəşin istisindən qidalanan sarı-qırmızı məhsulların mövsümüdür. Bəlkə də elə buna görədir ki, uşaqların sevimli bayramı Halloween də bu mövsümdədir. Bayramın rəmzi də mövsümün ən bərəkətli məhsulu sayılan balqabaqdır. Balqabağın becərilməsinin tarixi isə çox qədimdir. 8000 il əvvələ gedib çıxır. Balqabaq ilk dəfə Avropaya Cənubi Amerikadan gətirilib. Ümumi çəkisinin 75%-ni yeməli hissəsi təşkil edən balqabağın dünyada 700, ölkəmizdə isə 3 növü məlumdur. Faydalı maddələr baxımından balqabaq digər tərəvəz növlərini xeyli dərəcədə qabaqlayır. Balqabaq xüsusilə şəkərli diabet və ürək xəstələri üçün faydalıdır. Susuzluğu aradan qaldırır. Bişmiş balqabaq qızdırma və öskürəkdə effektli təsirə malikdir. Balqabaq mürəbbəsi beynin fəaliyyətini qüvvətləndirir. Balqabağın ən önəmli xüsusiyyəti çox yüksək miqdarda beta-karotinlə zəngin olmasındadır. Balqabaqda dəmir, kalium, sodium, fosfor, kalsium və maqnezium var. Tərkibindəki dəmirə görə qan azlığının qarşısını alır, qaraciyərin fəaliyyətini bərpa edir, onu qoruyur. Sağlamlığı üçün yumşaldıcı xasiyyəyə malikdir. Uşaqlarda sümüklərin möhkəmlənməsi və qan azlığının aradan qaldırılması üçün əvəz olunmaz nemət olan balqabaq görmə qabiliyyətini də artırır. Uzun xəstəliklərin müalicəsindən gərgin fiziki və zehni yorğunluqdan sonra balqabaq şirəsi ən yaxşı vasitədir. Lakin gün ərzində bu şirədən bir stəkandan artıq içmək məsləhət görülmür və çalışmaq lazımdır ki, şirə təzə-təzə çəkilərək içilsin. Çünki onun faydası ilə yanaşı əks göstəricilər də var. Qida əhəmiyyəti sayılmaqla bitməyən bu tərəvəzdən milli mətbəximizdə müxtəlif tərkibli plovlar, şorbalar, şirniyyatlar, qutablar, kətələr, mürəbbə və cemlər hazırlanır. Bir çoxlarının bəzən gərəksiz bildiyi tumundan da istifadə edirik. Soyuq, yağışlı payız havası balqabaqlı təmların əsl vaxtıdır. Balqabağın keyfiyyətli qalması üçün onun saxlanma temperaturu və şəraiti xüsusi əhəmiyyət kəsb edir. Saxlanma müddətinə görə balqabaq 3 aydan 6-8 aya qədər saxlanıla bilər. Saxlanma zamanı toplanmış nişasta şəkərə çevrilir və balqabaq şirinləşir. Sevmədiyi şəraitdə tərəvəz tez çürüyür. Faydasını saymaqla bitirə bilmədiyimiz balqabağı Halloween-in simvolu kimi qəbul etməklə yanaşı, qida rasionumuza daxil etməklə də faydalana bilərik. Beləliklə, həm mədəmiz gözəlləşər, həm də ruhumuz.